وأن المساجد لله فلا تدعوا مع الله أحدا. بسم الله الرحمن الرحيم، الحمد لله رب العالمين، الصلاة والسلام على عبده ورسوله محمد وعلى آله وصحبه أجمعين، أما بعد. Həm bir intiham Allahdan qorxmağa çağırıram. Uca Allah kitabında buyurur ki, وَلَا قَدْمَسْتَيْنَا الَّذ۪ينَ اُوتُرْ كِتَابَ مِنْ قَبْلِكُ وَاِيَّاكُمَ يَتَّقُ اللّٰهِ Biz sizə və sizdən öncə kitab verilənlərə Allahdan qorxmağa vəsit edirik. Və sonra biz İbn-i Qeym Rahimahullahın kitabını davam edirik, dəvr ədəvə. Və biz artıq gəldiyi baba çatdıq ki, Şeyh Rahimahullah orada asirilərin zərərlərindən danışır. Və bab uzun olduğuna görə o babı üç yerə bölmüşdür. Və bugün ikinci hissəsidir. Həmin o babın ikinci hissəsidir. Şəhər rəhiməllah İbn-i Məcəl rəvaqlədiyi Əməl-ül Xattab radiyallahu anhın hədisindən sonra buyurur ki, və fil musnədi və sünən musnəddə və sünəndə min hədisi Amr ibn-i Murra Amr ibn-i Murra an Salim ibn-i Əbi الجعدي عن أبي عبيدة ابن عبد الله ابن مسعود رضي الله عنه عن أبيه قال ابن مسعود رضي الله عنه روايتين قتلين أتصلنا ولا ديش قال رسول الله صلى الله عليه وسلم الله رسول صلى الله عليه وسلم بلوشو إن من كان قبلكم كان إذا عمل العامل فيهم بالخطيئة جاءه الناهي تعذيرا فَإِذَا كَانَ الْغَدُ جَالَسَهُ وَوَكَلَهُ وَشَارَهُ Bunun ki, əgər sizlərdən öncəkilər, yəni İsrail oğladları, onlardan biri səhv edərdirsə, hata edərdirsə, günaha düşərdirsə, onu qadağa edən, o günahı ondan çəkindirən biri gələrdi və onu qorxuzardı. Sabah görərdim ki, oyla oturub bir yerdə yiyir və bir yerdə içir. Bir yerdə yiyir və bir yerdə içir. Kənnəhu ləm yarahu alə xatiyyətin bil əms. Sanki elə oturub ondan yiyir içir ki, aleyküm səlam, elə bil ki, heç günah üzərində, xata üzərində bunu çəkindirən və buna mövizə edən bu deyildi. فَلَمَّ رَعَ اللّٰهُ عَزَّ وَجَلَّ ذَٰلِكَ مِنْهُمْ ضَرَبَ بِقُلُوبِ بَعْضِهِمْ عَلَى بَعْضٍ Və o zaman Allah Azze ve Celle bu şeyi onlarda gördü və onların qəlblərini bir-birinə vurdu. O zaman gördü ki, qövüm, o qövümdə kimlərsə günah edirlər, xatalar edirlər və o günahlardan çəkindirənlər gəlib onlara deyir ki, belə şeylər eləməyin. Sabah da onlarla elə otururlar, elə yiyirlər, elə içirlər, sanki belə şey olmuyor. O zaman ki, Allah Azze ve Celle onlarda bu şeyi gördü, onların qəlblərini bir-birinə vurdu. ثُمَّ لَعْنَهُمْ عَلَى لِسَانِ نَبِيِّهِمْ دَاوُدَ وَعِيْسَ بْنِ مَرْيَمَ Sonra isə onları öz peyğəmbərləri Davud və Məryəmin oğlu İsa'nın dili ilə lənətləri ذَلِكَ مِنْ عَسَى وَكَانُوا يَعْتَدُونَ Bu, onların asililərinə və günahlarda davamiyyətdə olduqlarına görə idi. Düşmançılıq ədilərinə görə idi, istiral ədilərinə görə idi. وَلَّذِي نَفْسِي مُحَمَّدٍ بِيَدِهِ Muhammedin nəfsi əlində olana and olsun. لَتَأْمُرُونَ بِالْمَعْرُوفِ وَلَتَنْهَوُنَّ عَنِ الْمُنْكَرِ Siz yaxşılıqları əmr edir, pistən çəkindirərsiniz. وَلَتَأْخُذُنَّ عَلَى يَدِ السَّفِيهِ və səfihin əlindən tutun, yəni örgə edin. Yəni, yaxşılığı əmr edin, pistən çəkindirin və bilməyənin, səfihin, xata edənin əlindən tutun və onu düzəldin. وَلَا تَعْتُرُنَّهُ عَلَى الْخَطَعِ اَطْرَى Və onu xatadan çəkindirin. Onu xatadan çəkindirin. اَوْلَا يَدْرِبَنَّ اللّٰهُ بِقُلُوبِ بَعْضِكُمْ عَلَى بَعْضٍ Yoxsa Allah sizin də qəlblərinizi biri-birinə vurar. Yoxsa Allah da sizin qəlblərinizi biri-birinə vurar. Necə bəni İsraili vurdu? Necə bəni İsraili vurdu?
ثُمَّ يَلْعَنَكُمْ كَمَا لَعَنَهُمْ Sonra sizi də lənətləyər, necə onları lənətlədi. Ona görə yaxşılıqları əmr etmək və pisləri seçindirmək bu ümmətin vəsiflərindəndir. Allah Azze ve Celle buyurur ki, كُنْتُمْ خَيْرَ اُمَّتٍ اُخْرِجَتِ النَّاسِ تَأْمُرُونَ بِالْمَعْرُوفِ وَتَنْهَوْنَ عَنِ الْمُنْكَرِ وَتُؤْمِنُونَ بِاللّٰهِ Siz insanlar içərisindən ən xeyirli, çıxmış ən xeyirli ümmət olursunuz. Yaxşılıqları əmr edərsiniz, pisdən çəkindirərsiniz. Və Bəni İsrailin lənət olmasına və lənətə düçar olmasına səbəb bu şeyi tərk eləmələridir. Düzdür, bu rivayətin isnadı səhih deyil. Lakin Allah Azze ve Celle Kur'an-ı Kerim'de bundan danışır. Allah Subhanahu taala Maide suresinde buyurur ki: "Lu'inellezine keferu min bani İsrail ala lisan Davud ve İsa ibn Meryem. Zalika bima asu ve kanu ya'tadun." İsrail'den olan, Bani İsrail'den olanlar öz peygamberleri Davud ve İsa'nın diliyle lanete düşer oldular. Onların sebepleri asili ve asiller üzerine devam olmak idi. Və səbəb nə idi? كَانُوا مَا يَتَنَاهَوْنَ عَمْ مُنْكَرٍ فَعَلُوا Onlar etdikləri münker işdən biri-birilərini çəkindirməzdilər. Biri-birilərini çəkindirməzdilər. Deməzdilər ki, belə eləmə. Və ya desəydilər də bir gün deyərdilər, sonra gedib oturardılar onlarla. لَبِئْسَ مَا كَانُوا يَفْعَلُونَ Onlar necə də pis şey edirlər, Allah deyir. Onlar necə də pis şey edirlər və Sələf əhl-i sünnənin eytiqadına görə bidət asilikdən üstündür, təhlükə cəhətdən. Şəriətdə olan təhlükəli fikir, günahda olan təhlükədən daha təhlükəlidir. Ona görə əgər bir insanda da şər varsa fikirlərində, bidət varsa, onların nəsihət olunur. Onlara əmri bil məruf və nəhiyə anil munkar, yaxşılıqlara əmr edib, pisdən çəkindirmək daha vacibdir. Əgər asiliklərdə bu varsa. İmam Şafii rahimehullah buyurur ki, mənim üçün sevimlidir ki, Allahın qabağına ən facir, ən günahkar insanın günahlarından çıxırım, amma bir bidətlə çıxmayım. Hətta sələflərdən biridir ki, mən razıyam ki, Həccac İbn-i Yusuf'un səhifələrlə çıxım Allah'ın qabağına. Günah idi ona etdikləri. Lakin bir bidətçin adını çəkir, unutmuşam. Deyir, razı deyiləm ki, onun bidətlərimlə çıxım. O, abid idi. Abid idi. Lakin bidətə düşmüşdü. Ona görə din və dində olan təhlükəli fikirlər daha təhlükəlidir. Və ola bilə lənətə düşməyə səbəb olsun. Və ona görə Allah Azze və Celle bizdən öncəkiləri Bəni İsraili buna görə lənətləmişdir. Kimlərin diliyinə? Öz peyğəmbərlərini, Davud və Məryəm oğlu İsa'nın. Və zəkər ibn Əbid Dünyə, rahiməhullahu teala an İbrahim, ibn Amr, əs-Sənəani, qalə, əvxəllahu Azze və Celle ilə Yuşə ibn Nun. Allah Yuşə ibn Nuna vəhiy elədi. İnni mühlikun min qariyyətikə 40,000 min xiyarihim və 60,000 min şirarihim. Mən sənin qövmündən 40,000 xeyirli, 60,000 isə şərli insanı məhv edəcəm. Qarə ya Rabbi, dedi ki, ey Rabbim, həuləyil əşrar, onlar şərlidirlər. Fəmə bəlul əxiyar, bəs xeyirlərə mə olun? Xeyirlərə mə olun? Allah Azze ve Celle dedi ki, اِنَّهُمْ لَمْ يَغْضَبُوا بِغَضَبُوا Onlar mənim gəzəbimə gəzəblən, yəni məni gəzəbləndirən şeylərə gəzəblənmədilər. O zaman ki, münkar gördülər, inkarlamədilər. Ona görə, onlar da məhv olacaq. O zaman xeyri demək, yaxşılıqları əmr etmək, pisdən çəkindirmək, bu ümmətin ən bariz sifətidir. Və bu ümmət bu sifətə görə qalır. Başqa dinlər niyə təhrif olub? Bu olmuyor ona görə. Bu ümmətdə qiyamət saatına qədər qalacaq. Allah subhanahu taala yaxşılıqları əmr edən, pislərdən çəkindirən bir toplum çıxardacaq. Kimdən xoşuna gəlməsdir bu? Lakin sən çalış onlardan ol. Sən çalış onlardan ol. Öz müstəva dərəcəndə
ilimin ve sözümün güvvesinin çatacağı yere kadar insanlara yakışılığa emret, pisliğine pisliğine çekindir. O demek değil ki hamı Şeyh Fawzan olmalıdır. Yok, herkes bir kadar istidaati, bazarlığının güdretinin çerçevesinde ve hemçinin akılda buyurur ki وَكَانُوا يُوَاكِلُونَهُ وَيُشَارِبُونَهُ. Onlar ne benim gazabımla gazablandırdılar, aksine gidip onlarla yiyilsindiler. Ona göre de onlar da olmaz size nâhidir. Ve hemçinin zekara Ebu Umar İbn-i Abdülbar an Ebil Hizzan rahimahullah kâl buyurur şu Be'fallahu azza ve celle melekeyni ila karyetin. Allah iki melek gönderir bir kende ve diyor ki endem miraha bima fiha, oranı ve oran içinde olan hamısını helak edin, hamısını mahvedin. Fevecede fiha raculan qaiman yusalli fil mescid. Ve bu iki melek gelip dağılmazdan evvel mescitte bir kişi tapırlar, görürler namaz kılır, ibadet edilir. Fekala, dediler ki ya Rabbi, ey Rabbim, inne fiha abdeke fulan yusalli. Senin bir kulun var ahı orada namaz kılır, ibadet edilir. Kala Allah Azze ve Celle, Allah subhanahu wa ta'ala buyuruyor, demmiraha, dağıtın oranı. Ve demmirahu me'ahu, onu da orada dağıtın. Onu da orada dağıtın. Olanın içinde yani. فَاِنَّهُ هَج۪يكَةً de o مَا تَمَعَّرَ وَجُهُهُ ف۪يَّا قَطْ. Onun üzüm benim için bir hasar almayayım. Yani bir defa insanlara bir söz demeyeyim bana göre. Münker görende, sayf görende bana göre öz şeyimi koruyup bana böyle diyenler, bana öyle diyenler, İnsanların kulağından korkarak Allah Azze ve Celle haramları, haramlara taftalandığı şeylere fikir vermeyin. Ona göre melek tecrübelenir ki burada ibadet edeyen var. Nece dağıdak buranı? Bir onu da orada dağıdı. Niye göre? Çünkü mene göre benim gezebime halala harama fikir veren olmayayım. Özü için. Ve hemşire Resulullah buyuruyor ki ve dekara الحميدي رحمه الله تعالى عن سفيان بن عيينة قال حدثني سفيان بن سعيد المعسر. سفيان بن سعيد معسر الرواتب يبو زيفتر لكن شيخ رحمه الله رواتب يبو لكن هو روايتين بازلرن زيف olmağı heç bir şey değişmir veya ayı okuduk hamısı bu ayenin manasında olan rivayetlerdir. Bazıları beni İsrail'den, bazıları sahih, bazıları ise senedlerinde zayıflığı var. Lakin mealaca hamısı sahihdir. Mealaca hamısı sahihdir. Ve sual verilebilir şeyh, ne için bu zayıfları yığın bura? Mealasına göre. Mealasına göre. Mealası onun getirdiği sahih rivayetleri cüzlendirir. Mealası. Ama isnadı, isnad edip örgülenler, hadisin ravilerinin hakkında olan ilmi bilenler, onlar araştırırlar meselelerini, sadece dediler ki bu hadisin isnadı zayıftır. Lakin manası ise sahihtir, Kur'an'la sabittir. Ve Peygamber'in başka hadislerinden sabittir. Enne meleken umira en yaksife bi qaryeti. Allah bir meleğe emredir ki bir yeri dağıtsın, bir kendi dağıtsın. قال يا ربي dedi ki ey Rabbim inne fiha fulanan el abid, orada bir fulan var, o abiddir, sana ibadet eder. Fe Allahu azza ve celle ileyhi, Allah sıfatına buyurdu ki en bihi febda, ele ondan başla, ele ondan başla. Niye göre? Fe innehu lem yetema'ar vecuhuhu fiyya qat ev sa'atan qat, onun yüzü bana göre bir hasar almayıp. Yani bir defa insanlara benim haklarım taftalana demeyeyim ki eleme. Nedir nedir? Bunun üzerinde bir söz diyenler. Nedir nedir? Kimse buna nasıl diye? İnsanların korkusuna göre. Biz demedik ki hikmette olmayalım. Yok, söz var demeyi olmaz.
hikmətli olmaq lazımdır. Söz var, o adama deyilməz, başqa cür deyilər və ya başqası gələr deyər. Lakin hər halda mümkən imkan olar. Səyif, səyifdir. Kimdən çıxsa da belə. Düz, düzdür, kimdən çıxsa da belə. Əgər səyifdirsə, denən səyifdir. Özün deyə bilmirsən, başqası desin. Hər bir halda onunla razılaşma və onu inkar elə. Lakin hikmətlə və gözəl mövizə ilə və gözəl sözlə mübahisə eləməklə. Və zəkər ibn Əbu Dünya, Əl-Vah ibn-i Münəbbi, qalə ləmmə əsabə Davud əl-xataya. O zaman ki, Davud aleyhissalam xataya düşdü. Qalə ya Rabbi, dedi ki, ey Rabbim, ıqfir li, məni bağışla. Qalə qəd qafartu hələk. Allah deyir ki, artıq mən onu sənə bağışlamışam. Və əlzəmtu ərəha bəni İsrail. Lakin onun arı bəni İsraillə, bəni İsrailin üzərinədir. Bu xatanın arı. Qalə ya Rabbi, keyfə mə əntəl həkəmul əqd, lə tədrim əhədən. Necə olur ki, ey Rabbim, sən ədalətli hükmüdarsan, sən axı heç kimə zülm eləmərsən, ənə əməlül xatiyyə və tülzimu ərəhə qayri, mən səyif edirəm, sən mənim səyifimi qeyrilərinə ar kimi gətirirsən. Fəvhəllahu əzzə və cəllə iləyhi. Və Allah ona vəhiy edərək deyir ki, innəkə ləmmə əmiltəl xatiyyə, sən o zaman ki xata etdin, Ləm yu'accilu aleykə bir inkar. Heç kimsə inkarlamadı. Heç kimsə demədi ki, səyif elədi. Ona görə səyif olanda hətta Peyğəmbər olsa bu rivayətə sana deyilməliydi. Təkcə səyif eləyəndə kimlərə sahibdir o səyiflər? Səyif hamıya aiddir. Səyif oldusa tövbə eləməlidir hamı. Yoxsa məsələn, sən döyüysən, sən səyif elədinsə, sən tövbə eləmə. Və yaxud da sən qəstin yaxşı olur, mənə qəstin pis olur. Yox, səyif səyif. Əgər səhvdirsə, səhvdir. Düzdürsə, düzdür. Ona görə alimlər bu rivayətin səhihliyini ispat eləməsələr də bu rivayətin mənası səhih deyirlər. Çünki niyə görə səhih deyil? Burada Səid ibn-i Muhsar deyir ki, mələk bir qövmə gəldi. Haradan bildi mələyin gəlməsini? Yəni, burada qırıqlıq var, intisab var hədisində. Lakin mənası səhihdir, Qur'an və sünnə ilə səhihdir bu. Və həmçinin Zəkər ibn Əbi Dünya, Ənəs bin Məlik, ənəhu dəxələ alə Aişətə, huvə və raculun əxər. Ənəs bin Məlik deyir ki, radiyallahu anhü, Allah Rasulü sallallahu aleyhi və belli, Aişə radiyallahu anhü yanına, o və bir kişi daxil olur. O demək deyil, gidilər Aişə radiyallahu anhü evinə, o da başaqsa olur. Necə baxıcılar deyir. Yox, pərdə arxasından da açır. Pərdə icazə istəyirlər birinci qapıcıdan. Olar, olmaz, kimdir? Durub hər şey yazmayacaq şeyhlərə bura. Lakin daxil olurlar sual üçün. Sual üçün. Həmin adamlar özləri buraxmırlar evə. Qadınların yanına, məsələn, başqa adam görsün, kişi xüsusən. Amma Peyğəmbərin zövcəsinə şərəfmaq üçün eləyirlər onu. Deyirlər, işlə, girdi, gördünüz. Yəni, bidət insanı bu qədər zəll edir. Bu qədər zəll edir. Özünə razı olmadığı, öz ailəsi üçün razı olmadığını Allah Rasulü ailəsi üçün razı olur. Bu xatirdir, təhlükəlidir. Bidət belədir. Özünə olanda deyir, yox. Başqasına da deyir ki, düşün üstünə. Ona görə Şeyx Rəhməllah buyurur ki, Fəqalə ləhər racül, Ya ümmel müminin, ey müminin anası, həddithinə aniz zəlzələ. Bizə zəlzələdən danış. Bizə zəlzələdən danış. Fəqalət, İləstəhəbü zinə və şəribül xamra və qarabu bil məazik. O zaman ki, onlar zinanı halallaşdırarlarsa, çox halallaşdırarlarsa və araq içərlərsə içki və onlar musiqiyə qurşanarlarsa, musiqi ifa edərlərsə və ya onunla məşğul olarlarsa qarallahu əzzə və cəllə fi səmai fəqalil ad. Allah əzzə və cəllə səmasında qəzəblənər və yerə deyər ki, təzəlzəli bihim, onlara zəlzələ et, onları silkələ. Fəintəbu və nəzəu, əgər tövbə etsələr diyanaq, və illə həddimihə aleyhim, yoxsa dağıd olaraq.
yoxsa dağıt onları. Qala ya ummel müminin, kişi dedi ki, ey müminlər arası, əzəbən ləhum, onlar üçün əzabdır bu. Əzab olaraq Allah Azze ve Celle onlara bunu göndərir. Qalət bəl mu'izatun, bəl mu'izatən və rəhmətən lil müminin, əksinə, müminlər üçün xatırlama və rəhmətdir. Və əzəbən və səqatən aləl kafirin. Kafirlər üçün isə əzab və qəzəbdir. Ona görə yerin zəlzələ olmaması, yerin sakit durması böyük neymətdir. Yer sakit durmasa, ev tikənməlsə, çöldə yataq hamımız. Yer sakit durmasa, gəzənməliyik. Yer sakit durmasa, rızı qazana bilməliyik. Yerin sakit durması neymətdir Allah tərəfindən. Onu asililərlə silkələndirməyik. Allah asil olmaqla yerin silkələndirməyik. Yeri silkələnməyə səbəb bizik. Yeri silkələndirən bizik. Əməllərimizlə, xatalarımızla, səhvlərimizlə. Ona görə tövbə, Allaha dönmək, Allaha istiğfar eləmək, ondan bağışlanma diləmək, günahların böyüklərini tərk eləmək yerdə sabitçilikdir. Həm insanlar arasında, həm yerin özündə sabitçilikdir. Yer özü də deyilir. Və ona görə insan günahlardan bacardığı qədər böyük günahları tərk eləməlidir. Böyük günahları tərk eləməlidir. وقال أنس ما سمعت حديثا بعد رسول الله صلى الله عليه وسلم أنا أشد فرحا به مني بهذا الحديث منم الله رسول صلى الله عليه وسلم أن إشتديم حديثlerden sonra en çok sevindiğim hadis budur. Çünkü zelzele müminler için hatırlatmadır ve rahmettir diyorlar. Müminler için hatırlatma ve rahmettir. فذكر ابن أبي الدنيا حديثا مرسلا أن الأرض تزلزلت على عهد رسول الله صلى الله عليه وسلم فوضع يده عليها ابن أبي الدنيا حسنًا تبيك حسن البصري مرسل زي تكسن بلارندن دي مرسل وراء رواتي دير كي يل سلكلاندا الله رسول عليه يرى قويد يرى مزرنا dedi ki اسكني ساكتر فإنه لم يأني لك بعده هلا سنن وقتن değil. هلا سنن وقتن değil. ثم التفت الى اصحابه. Sonra sahabelerine baktı. فقال ان ربكم لا يستتعبكم فاعتبوه. Allah dedi sizi kınıyor, kulağı asın. Zelzeleyle yani. ثم تزلزلت بالناس على عهد عمر بن الخطاب رضي الله عنه. Sonra Ömer bin Hattab'ın vaktinde de bir defa zelzele oldu. وقال يا ايها الناس dedi ki, ey insanlar, məkələt hədihi zəlzələti illə an şeyin əhdəftumuhu. Bu zəlzələ sizin etdiklərinizin uzmatındandır. Nəsə eləmişsiniz? Vəllədi nəfsi biyədi. Nəfsim əlində olan and olsun ki, yəni Allaha, lə in adət, əgər zəlzələ bir də olsa, lə usəkinukum fiyhə əbədə. Sizi burada bir də yaşatmayacaq. Ömər Müxattab radiyallahu anh, sizi yaşatmadan burada bir zəlzələ olsa, yəni asillər tərk edin, əmin-ül müminin. Ona görə bu hədis isnadı zəifdir, lakin səhih isnadla gələcək. Allah Rasulun vaxtında olan zəifdir, amma Ömər ibn Xattabın vaxtında olan səhihdir. Və Ömər ibn Xattabın vaxtında olan isnadı səhih olan rivayət gələcək. Səhih olan budur ki, Allah Rasulü sallallahu aleyhi və səlləmin vaxtında zəlzələ olmuyor. İlk zəlzələ İslam dünyasında, yəni Allah Rasulunun gəlişində, İslam dünyası Adəmdən bəridir, şək yox. Lakin şəriyyətimizdən məsələt gelir. Allah Rasulü sallallahu aleyhi ve səlləmin gəlişindən sonra ilk zəlzələ səhih olan budur ki, Ömər ibn Xattabın vaxtında olur, radiyallahu anh. Ömər ibn Xattab radiyallahu anh dedi ki, əgərlərin bu yenə, yəni yer yenə tərpənsə, mən burada sizi saxlamayacağım, hamınızı öldürəcəm. Radiyallahu anh, Allah. Əgər məndən sonra Peyğəmbər olsaydı, Ömər olardı. Necə Peyğəmbər səsələn idi. Və fi mənaqibi Ömər, Ömər ibn Xattab radiyallahu anh'ın gözəllikləri və onun həyatı haqqında olan kitabların birində İbn Əbid Dünyanın yazdığı əsərlərdə İbn Əbid Dünyanın fikirləri siz çoxun İbn Əbid Dünyaya gətirir. İbn Əbid Dünya, rahimahullah, məqsədi, şeyxin məqsədi
hədisləri raviləri ilə yığıb yazmaq olub. Yəni çox güc sərf eləməyib hədisin zəifliyi, səhihliyi, orada olan rizallar, kişilər zəifdir, səhihdir, hədisdə qırxılıq var, bu şeylərə fikir verməyib. Sadəcə olaraq məqsədi o məsələ haqqında varid olan rivayətləri yığmaq olub. Ona görə İbnül Qayyim rahimehullah da ondan çox istinad edir. Çünki bilir ki, Şeyh rahimehullah genişdir. Hansı məsələ haqqında istəsən, onun kitabında o məsələ haqqında var. Və Şeyh rahimehullah ayə, hədis, səhih olan gətirir və zəifləri də gətirir gücləndirmək üçün. Yəni, illah da İbnül Qayyim rahimehullah bu zəiflərlə istinad eləmir. Yəni, bir növ, yəni, hüccət olaraq gətirmir. Bu zəif rivayətlərdən bizi bizim başqa səhih rivayətlərimiz var. Yəni, ehtiyac yoxdur ki, bundan hüccət gətirmək. Lakin Şeyx Rəhməhullah rivayətləri çoxaldıb. Rivayətləri çoxaldıb və belə uzun kitablarda belə rivayətləri zikr olunmasından eyb etməz. Lakin müxtəsər kitablarda yaxşı olar ki, ancaq səhih rivayətlər zikr olunsun. Çünki müxtəsər kitablar bir məsələ haqqında əgər müxtəsərdirsə bir vərəq sərf edəcək və bir vərəqdə də iki dənə hədis yaza bilərsən, biri hədis zəif, biri hədis səhih, belə bu yaxşı deyil. Yaxşıdır ki, orada ən səhiyi qeyd edəyib və deyəsən ki, başqaları da var. Başqaları da var. Bu, xatırlatma babından idi. Əndəl arda təzəlzələt alə əhdi Ömər. Ömər ibn Xattabın vaxtında yer silkələndi. Fədarabə yədəhu aleyhə. 50 yerin üzərində qoydu. Qalə mələki. Ey yer, sənə nə olur? Qalə mələki. Mələki. İki dəfə sənə nə olur, sənə nə olur? Əmmə innəhum ləv kənətil qiyamətü həddətət əxbərəhə. Amma əgər qiyamətdirsə, gərək yer öz xəbərlərindən danışa. İlə zülzilətil ardu zilzələhə. O vaxt ki, yer silkənləcək. İlə zülzilətil ardu zilzələhə və əxracətul ardu ətqaləhə. Yer ağır şeylərini çıxardacaq. Və qaləli insanı mələhə. İnsan deyəcə, sənə nə olub, ey yer? Əmər Muxatda deyək, sənə nə olub, mələkə? Mələki, mələki. Sənə nə olub? Yəvmə idin tuhəddithu əxbərəhə. O gün yer xəbərləri verəcək. Və Əmər Muxattab deyir ki, rahimehullah radiyallahu anhu, əgər qiyamətdirsə, gərək yer xəbərləri verə. Səmiyyətü Rasulullah sallallahu aleyhi və sələm yəhud. Mən Allah Rasulunun belə deyə işittim. İdə kənə yəvmul qiyamə, əgər qiyamət günüdsə, fəleysə fiyhə zira'un vələ şibrun, orada elə bir dirsək yer və elə bir qarış yer olmayacaq ki, illə və huvə yantur. Və o danışacaq. Elə bir qarış, elə bir dirsək yer olmayacaq ki, başlayacaq xəbər verməyə, filan qulun mənim üzərində asılı yer yerdir, filan qulun mənim üzərində xeyir iş yerdir. Ona görə yerlər də insana şahiddir duracaq. İnsan əzaları da insana şahiddir duracaq. Və insan deyəcək ki, nə bunları danışdırdı? Allah subhanahu taala deyəcək ki, hər şeyi danışdıran onları danışdırdı. Hər şeyi danışdıran Allah subhanahu taala onları danışdırdı, əzaları da. Və həmçinin zəkara el-İmam Əhməd rahimehullah taala an-Safiyyə qalet zulzilatil medinatu ala ahdi Umar radiyallahu anhu fa qala eyyuhan nas. Ömər ibn Xattabın vaxtında yer zəlzələ oldu. Dedi ki, ey insanlar, Mə əsrə mə əhdəftumu. Ey insanlar, nə tiz günahlar etdiniz? Nə tiz dəyişiklik etdiniz? Ya dində dəyişiklik etdiniz və yaxud da günahlara getdiniz? Yəni, dəyişdiniz nə tiz? Lə in ədət lə usəkinukum fiyhə. Bir də olsa zəlzələsi saxlamayacaq. Və xatırlatma babından bizdə təqribən bir ay bundan qabaq zəlzələ oldu. Zəlzələ oldu. Aqsu zonasında Şamaxı. Günahlardan da az. Ona da rəhməllah buyurur ki, qalə Kəb ibn Məlik. Kəb ibn Məlik buyurur ki, İnnəmə tüzəlzəlül ardu, yer ancaq zəlzələ edir, İzə umilə fiyhə bil maasi, əgər orada asiliklərə əməl olunursa.
ve turda'u feragan minel Rabbi Celle Celaluhu en yattali aleyha. Ve Allah'ın korkusundan silkelenir ki Allah oradakıları, Allah sonra oradakılara ittila eylemesin. Yani orada o günahlar tamam olmasın, yansınlar. O kadar heddarlaşırlar ki Allah sonra yeri silkeleyir. Ki onlar o günahları devam edemezsinler. Sakitleşsinler biraz. Ve ketebe Umar ibn Abdülaziz radıyallahu anhu rahime ila el-Ansar. Umar ibn Abdülaziz rahimahullah emirul müminin adaletli hükümdarlar siyasında olan ve onların Raşidi halifelerden sonra en adaletlilerden olan Umar ibn Abdülaziz deyir ki ben ülkelere mektup yazdım. Emma ba'd. Sonra dedim ki فَإِنَّ هَذَا الرَّجْفَ شَيْءٌ يُعَاتِلُ اللّٰهُ عَزَّ وَجَلَّ بِهِ عَلِيبًا. Bu titreme öyle bir şeydir ki Allah onu kullar, onun vasıtası sebebiyle kulların kınıyır. Allah subhanahu bu zelzeleni yeri silkeledir. Neye göre? Kınıyır. Günahlara göre kınıyır. وَقَدْ كَتَبْتُ اِلَى الْأَمْصَارِ أن تخرجوا في يوم كذا وكذا وفي شهر كذا وكذا. فمن دولتلا yazdım ki mektup o emirül müminindi ve devletler İslam imperiyası onun elindeydi ve her devletin başına bir başçı koymuştu, özü de onların başçısıydı. Ve çok ihlaslı da mıydı radiyallahu deyir ki rahimehullah ihlasından naşırlar deyir herden mektup yazandan o mektubu cırardı atardı. Mektup yazar da cırar da atar da soruşar da ki ey müminlerin emri niye mektup yazırsan sonra cırıp atırsan. Deyir mektup yazanda mənə vəsvəsə gəlir. Və mənə elə hiss gəlir ki görsən nə böyük insansan. Sən nəyin ki bir şəxsə, adi bir insana, sən dövlət başçılarına hər yerdə qoyduğun bir məlikə onların hərəsinə ayrı-ayrılıqda nəsiyyətlər yazırsan. Görsən nə qədər böyük adamsan. Deyir hər dəfə gələndə cırıp atırdın. Bu his mənə gələndə. Çünki Allah üçün umurdu. Və deyir o zaman ixlasını düzəldəndən sonra yazırdı. Rahimahullah, rahmet Allah. Və məktub yazır. Deyir ki, bu zəlzələlər, bu titrəyişlər hamısı insanların günahlarındandır və Allahın o günahlarda insanları qalamasıdır. Və onlara dedim ki, çıxın bu gün və bu ayda bu gündə çıxın çölə. Həmən kənə indəhu şeyhün fəliyyətəsi taqbihi. Kimin nəyi varsa əlində sədəqə versin. Çünki sədəqə Allah Azza ve Celle'nin qəzəbini soyutdurur. Bəziləri sədəqə başa düşür ki, ancaq 5 man vermək lazımdır. Gözəl söz də sədəqədir. Ola bilər bir insan yanındadır, pulu da var. Lakin qəlbini rahatlandıran sözə ehtiyacı var. Gözəl sözdür ona. Bəlkə yazığın üzünə 50 ildir gülmürlər, üzünə gül. Yəni sədəqə deyən ki, bizdə hamının gözü gedir yüzdüklərə. Lazım deyil yüzdük. Dilimiz asaddır, elhamdülillah. Gözəl söz də sədəqədir. Qardaşın üzünə gülmək də sədəqədir. Bir insandan bir sıxıntını götürmək də sədəqədir. Ola bilər insan da evdə sıxılır, sıxıntısı var. Çölə çıxanda qardaşın ona üzünə gülməsi. Uşağın ağzına qoyduğun çörək, zövcənin ağzına qoyduğun çörək, hamısı sədəqədir. Və illa da lazımdır ki, nəsə olsun. Ona görə Şeyh Rahimallah deyir ki, çıxın. Və sədəqə verin, çünki sədəqə Allahın qəzəbini öldürür. فَإِنَ اللّٰهَ عَزَّ وَجَلَّ يَقُولُ Allah sıfatına buyurur ki, قَدْ أَفْلَهَ مَنْ تَزَكَّ Kim temizləsə, malını yani, o ricat tapacaq. وَذَكَرْ اِسْمَ رَبِّهِ وَذَكَرْ اِسْمَ رَبِّهِ فَسَلَّ Və Rəbbin adını zikredib namaz kılsa, o ricat tapacaq. وَقُولُ كَمَا قَالَ آدَمْ Adem aleyhisselam diyen kimi deyin. رَبَّنَا ظَلَمْنَا اَنْفُسَنَا Ey Rabbim biz nefsimize zulüm ettik. وَاِنْ لَمْ تَغْفِرْ لَنَا وَتَرْحَمْنَا Eğer sen bize rahmedip bizi bağışlamasan لَنَكُونَنَّ مِنَ الْخَاسِرِينَ Biz uduzanlar dolar. Adem Aleyhisselam hata etti, tövbe etti. Ona göre hata edip tövbe etmeye ve hata edip tövbe edenlerde hayır var. Ama hata edip ısrar edenlerde, hataları üzerinde devam edenlerde hayır azdır. Xeyir azdır. Əgər xata edib, insan tövbə edibsə, elhamdülillah. Lakin nə deyirsən xata edib tövbə eləməyənlərə, israr eləyənlərə,
Və başqalarının xatalarına məşğul olanlara. Və ona görə Ömər rəhiməhullah deyir ki, Abdüləziz, deyir ki, rəhiməhullah, çıxın çölə sədəqə verin və Adəmin dediyi kimi deyin. Ey Rəbbim, əgər sən bizi bağışlamasaydın, bizə rəhm eləməsəydin, biz özümüzə, biz öz nəfsimizə zülm eləmişdik, biz xüsrana düşənlərdən, ucuzanlardan olardıq. Siz deyə nə deyin Ömərdir, radiyallahu rəhimə, İbn Abdüləziz. Və sonra buyurur ki, və qulu kəmə qalə Nuh, Nuh aleyhissalam deyən kimi deyin. Və illə təxfirli, əgər sən məni bağışlamasan, Peyğəmbər deyir, ha? Sən ey Rəbbim, əgər məni bağışlamasan, və tərhamni, mənə rəhm eləməsən, əkum minəl xasiri, mən ucuzanlarda olacaq. Ey Rəbbim, əgər sən bizi bağışlamasan, sən bizə rəhm eləməsən, biz ucuzadıyıq, ya Rabbim. Əgər Allah bizə rəhm eləməsə, biz ucuzadıyıq, ya Rabbim. Allah Rasulü sallallahu aleyhi və sallam buyurur ki, heç kim sizdən əməli ilə cənnətə girməyəcək. Dedilər, hətta sən də ya Rasulallah, dedi, hətta mən də girməyəcəm cənnətə əməli ilə. Dedi, bəs necə? Deyil, Allah mənə rəhmətinlə qarşılayacaq ona görə. Rəhmətlə, Allah bizə rəhmətini kəsmə. Və bizi bağışlamasan, bizə rəhm eləməsən, biz ucuzacıyıq. Biz ucuzanlarda olacaq. Ona görə deyir ki, necə Adəm dedi, siz də elə deyin. Necə Nuh dedi, siz də elə deyin. Necə vəqulu kəmə qalə Yunus. Necə Yunus aleyhisselam balığın, balinanın qarnında dedi, siz də elə deyin. Lə iləhə illə əntə subhanək. Səndən başqa ibadətə layiq olan məbud yoxdur və sən nöqsanlardan uzaqsan. İnni kuntu minə zalimin. Mən zalimlardaydım. Bütün peyğəmbərlər özlərini qınayır nəfisləri. Öz nəfislərini qınayır. Və udussalar da özlərində olur. Xüsranı özlərindən sayırlar. Lakin rəhməti Allah Azəbə Cəllədə. Ona görə Allahdan istəyir ki, Allah bizə rəhm eləsin. Allah bizə rəhm elə, ya Rabbi. Və sonra Şeyh Rahim Allah Və sonra Şeyh Rahiməllah buyurdu ki, qalə əl-İmamu Əhməd Rahiməllah. Sonra İmam Əhməd buyurdu ki, həddətənə Əsvəd ibn-i Amir. Əsvəd ibn-i Amir rəvayət edir. Həddətənə Əbu Bəkr. Əbu Bəkr, o da Əbu Bəkrdən rəvayət edir. Anilə Əməş, o da Əməşdən. An Ata ibn-i Əbi Rəbəh, o da Ata ibn-i Əbu Rəbəhdən. An ibn-i Umar, o da ibn-i Umardan. Qalə səmiətü Rasulallah sallallahu aleyhi və sallam. Deyir ki, mən Allah Rasulunu belə deyən eşittim. İdə dannən nəsu bid dinar və dirham. Əgər insanlar dinar və dirhama bağlanarsa və təbəyəu bil iynə və insanlar əgər sələmlə ticaret edərlərsə və təbiyu ədnəbəl bəqar və inəklərin quyruğu dalınca düşərlərsə, yəni dünyanın və tərəkul cihədə fisə bilillə və Allah yolunda vuruşmağı tərk edərlərsə Ənzəlallahu bihim bələən lə yərifuhu lə yərfəuhu hətta yuraciu dinahu. Allah onlara elə bəla qaldırar ki lə yərfəuhu, onu qaldırmaz hətta dinlərinə qayıtmayınca. Hətta dinlərinə qayıtmayınca. Və burada insanların dinə və dinhəmə bağlanmağı o demək deyil ki, müsəlmanın pulu olmasın, varlı olmasın. Əksinə müsəlman varlı olsun, pulu olsun, lakin əlində olsun. Yəni, itəndə infak durmasın. Və bil'inə ilə ticarət nədir? Odur ki, insan malın verir və üstündə pul tutur. Sələm. Bu cür ticarət. Əgər insan eləsə və həmçinin dünyanın dalına qatsa və Allah yolunda vuruşmağı tərk eləsə, Allah sıfatı onlara bəla indirər. Və Allah yolunda vuruşmaq o demək deyil ki, indi göstərilənlər. Allah yolunda vuruşmaq birinci gələk Allah yolunda vuruşmaq olsun. Sonra gələk vuruşasın. Şeytanlar olan yerdə yox. Allah istədiyi kimi. Cihad ibadətdir. O ibadətin şərtləri var. O ibadətin şərtlərini Allah qoyub, Rasulü qoyub. Aydındır. Onlar varsa, hə. Onlar yoxsa, yox. Və o da qayıdır hər əsrin öz alimlərinə. Əgər o əsrdəki alimlər onu cihad sayırlarsa, cihaddır. Saymırlarsa, nə sayırlarsa odur. Nə sayırlarsa odur. Ona görə kimlər ki, allandılar, səyf elədilər. Lakin gezdi. Lakin gezdi. Və sonra Şeyh Rahim Allah buyurur ki, və dəkərə binə bu dünya.
من حديث ابن عمر رضي الله عنه قال لقد رأينا لقد رأيتنا ما أحد أحق بديناره ودرهمه من أخيه المسلم. Der biz özümüzü tanıyırız. İbn Ömer diyor. Biz özümüzü tanıyırız ve bizlerden hiçbir yani sahabeler özünde olan pulu özü için haklı bilmirdi. Demirdi ki benim hakkım da olabilir diye kardeşimin hakkı var orada. Yani hiç kim belirlemirdi. Laqad semi'tu Rasulullah sallallahu aleyhi ve sellem. Allah Resulü'nden böyle işittim. Men zannen nas bir dinar ve dirhem. İnsanlardan kim dinar ve dirheme bağlansa ve tebayyu bil bil'ina ve selamla ticaret etseler ve terakul cihade fi sabilillah Allah yolunda cihadı terk etseler ve ahadu adnab el bakar ne de o ineğlerin dalınca düşseler yani dünyanın enzalallahu aleyhim mines sema'u bela Allah onların üzerine semadan bela indirer la yerfa'uhu anhum hatta yuraci'u dinah Allah onları, o belanı onlardan kaldırmaz. Hem de öz dinlerine bakmayacak. Dinlerine kayıtmayacak. Ve kâlel Hasan, Hasanul Basr rahimallah buyuruyor ki, innel fitnete vallahi mâ hiye illa ugubetun minallahi azze ve celle alen nâs. Allah'a and olsun ki fitneler insanlar için Allah'ın gönderdiği cezadır. İnsanlar için. Ne zelik? Bizim üstümüzdekiler de o zürdü. Nece sen etrafında eledin? Mümkün değil bu. Allah'ın sünnesidir bu. Bunu heyvanlarda da koyup, insanlarda da koyup, heşaratlarda da. Her bir heyvan öz cinsinden ve öz hususiyetlerinden olan heyvanlarla gezer. Her kuş öz sinifinden, öz hususiyetlerinden olan kuşlarla gezer. Vahşi vahşiyle değil, mülayim heyvan mülayim heyvanlandı, ev heyvanı ev heyvanlandı. Hatta kazın altına toyuk yumurtası koysan, ona bile onu çıkartsın toyuk. Ama gel toyuklara koşulacak. Kazlarla yok. Çünkü o ondan değil. O üzür suda bu üzebilmiyor. Dostluk edebilmez. Dostluk edebilmez ömrü boyu. Ola bile bu balaca vakti Allah'ın bir kitap geçsin gelsin. Lakin biraz bölgende gece toyuklar ya. Ve saklayanlar bilir. Saklamayanlar da inşallah saklayanlar var dakik söyledi. Çünkü o ne kadar gidebilir onunla? Neyse. Bu gidip suya başka şeylerle gıdalanır, kalçır vesaire vesaire. Taş yiyir. Aydındır. Düz değil fikirler. Yol düz değil. Hatta toyuklarda bile. Ona göre insanlar yani fikir vermez bu meseleye de. Kimdir merdi bu meselede? Ve nazara bazı enbiya beni İsrail ila ma yasna'u bihim el muhtenassaru. Allah bu adam biraz çetindir, muhtenassar. Bu beni İsrail'de olan bir adamdır. Diğer beni İsrail peygamberlerin muhtenassar adlı birine bakırlar. Ve kalu bime kesebet eydine sallatallahu aleyna men la ya'rifuk ve la yerhamuk. Dediler ki bizim günahlarımızın zubatından Allah sıfatıyla onu tanımayana, onu tanımayana, Allah'ı tanımayana yani bizim üzerimizden o neyi yiyip hakim koyup bizim günahlarımızın zıvatından. Yani insan eğer hakimden şikayet ediyse birinci özüne baksın. Özüne baksın. Etrafına baksın. Müctemaya baksın, cemiyete baksın. Zina baş alıp gelir. Riba baş alıp gelir. Ve başka fasikliklerden danışmıyor. Ne olmalı? Ömer bin Hattab radıyallahu anh bu. Ömer bin Hattab bir tane zelzelede dedi ki hamuzu öldürelim. Bir tane zelzelede. Allah subhanahu ta'ala bilir kime, neyi ve kime, kimi başlıyor. Biz özümüzü düzelsek Allah subhanahu ta'ala bizim başlığımızı düzeltir. Allah subhanahu ta'ala onları müvaffak eylesin hayra. Allah subhanahu ta'ala onları güzel dostlar ve güzel nesil eden etraf nesil eylesin. Ve onlar için şer isteyenlerin şerrini özlerine verirsin. Ve kâle kâle muhtenassar liddâniyel muhtenassar daniyela diyor ki bu ben İsrail'in vahitlerdi. Lakin ben kitabı hamısını okuyorum. Yani hiç çalışıyorum bırakmıyorum. Ona göre aslında hiçbir vahitler okumaya da ihtiyacı yoktu. Lakin yani İstiyor ki hamsın ya. Kâle, mellezî sallateni alâ kavmik. Beni senin gövmün üzerine
ne getirdi? Neye göre ben oldum? قَالَ عِذَنُوا خَتَائِكَ وَظُلْمُ قَوْمِ اَنْفُسَهُمْ Senin əzəmətli xataların və qövmün asililəri, qövmün nəfsi zülmü mənə getirdi üstün üzərimizdə. Ona görə insan daimə nə inəməlidir? Nə qədər qalın? Allah subhanət alaya dönməlidir və Allah subhanət alaya dönsə, Allah subhanət onun üstündəki düzələcək. Yəni, hakim. Və sonuncu rivayət oxuyaq və bununla da kifayətlərək. Və zəkara, Əl-Məlik ibn-i Dinar qalə rəaytu qaraqtu fil hikmə. Məlik ibn-i Dinar deyir ki, mən belə bir şey oxudum, hikmət. Yəqulullah Azzə və Cəllə. Allah deyir ki, Ən Allahu Məlikül Mülük. Mən Allaham məliklərin məlikiyəm. Qulubul Mülüki biyədir. Məliklərin qəlbi mənim əlimdədir. Məliklərin qəlbi mənim əlimdədir. Fəmən əqa'ani cəaltuhum aleyhi rəhmətən. Kim mənə itaat eləsə, o məlikləri onların üzərində rəhmət olaraq qayar. Və mən əsani cəaltuhum aleyhim niqmətən. Kim mənə ası olsa, məlikləri onların üzərinə əzab olaraq qoyar. Fələ tüşqilu ənfusəkum. İsəb bil mülük. Özünüzü hakimləri söyməklə məşğulləməyin. Nərdə oynayan kişilər? Otururlar, işləri beşələri yoxdur, ancaq danışırlar hakimdən. İndi dində olur. Hakimdən danışan danışanların misalı, nərdə oynayan kişilərdən misalıdır. Yenə onlar başa düşürlər, ibadət var məsələ. Sən ki, başa düşürsən, nəyimə lazımdır hakim? Nəyimizə lazımdır? Allah Rasulü ki, nəfsimizə onların boş-boşuna məşğulləməyir. Onların qəlbi mənə əlimdədir. Onların düzəlməyi də bizə bağlıdır. Yəni, bu başa düşmək əsaddır. Daha doğrusu, çətindir. Yəni, bu başa düşmək çətindir. Vallahi çətindir. Lakin Allah kimi asanlaşsa onun üçün. İnsan özünü düzəltsə, yanındakı düzəlir. Yanındakı düzəltsə, yanındakı düzəlir. Yanındakı düzəltsə, yanındakı düzəlir. Bu cəmiyyətin düzəlməsidir, düzəlməsi deyil. Cəmiyyətin düzəlməsidir. Ona görə Peyğəmbər əsasən deyir ki, elə şey eləməyin. Hakimləri təhqir eləmək, söyməklə özünüzü məşğul eləməyin. وَلَاكِنْ تُوبُوا اِلَيَّا Lakin mənə tövbə edin. وَعَتِّبْهُمْ عَلِيمُ Mən onları sizin üzərinizdə yumuşaq edeyim. Onlar sizə qarşı yumuşaq olsunlar. Və elhamdülillah, buna qədər bu günlük dərsdir. Allah səhələ istəyir ki, Allah səhələ istəyir ki, rəhm eləsin, daimə tövbə edən qullarını eləsin. Mənim üçün ucaq Allahdan istəyir ki, Allah şeyhə rəhm eləsin. Oxuyana da rəhm eləsin, eşidənlərə də rəhm eləsin. Və sallallahu nəbiyyə Muhammedin və alə əlihi və səhbəyə.